MMA üzrə Avropa çempionu Denis Malikov. Denis Malikov, yes, that's what I wanted to say. European Championship, he just really loses, join us the next. Təbrik edirəm. Mən ötən videoların birində Denis bəyi çəkmişdim. Onun Polşaya gəlişi, hansı çətinliklərdən keçməyi və s. eyni zamanda Polşa üzrə çempion seçilməyi və bugün çox gözəl xəbər var. O MMA üzrə Avropa çempionudur. Təəssüratlarınız çox maraqlıdır. Çox sağ olun. Bəli, 66 kq çəkilər arasında ölkə təmsilçisi oldum. Azərbaycan yığmasının üzvüyəm. Federasiyanın prezidenti Azad Əsgərovla məsləhət gördüm. Mən bu çəkdə çıxış edeyim və Avropa çempionatında 4 gün mübarizə apardım. İlk idmançı Ukraynalı idmançı idi. Qırıcı fənlə qalib gəldim. İkinci idmançı Latviyalı idi, xal üstünlüyü ilə. Pol finalda Yunan idmançısı idi, onda boğucu fəndən. Finalda ən ağır döyüş final oldu. Yəni yerli Slovak idmançı tam üstünlüyü ilə bütün pozisiyaları bağlayaraq üstünlük aldım. Dominasiya elədim və qalib oldum. Yəni belə. Gözləyirdinizmi siz belə bir yüksək ali mükafata layiq görüləcəksiniz? Yəni normalda keçmiş Avropa çempionatında ikinci yerə layiq gördüm. Onun üçün bu yarışda konkret mən bir üçün getmişdim. Yəni belə yəni, bir şübhə yox idi. Əslində özümdə düzdə hər şey, yəni Allahdan deyəndə, yəni uca da bilər, hər şey olur idmanda. Sadəcə yəni normal düzgün hazırlıq eləyəndən sonra, fikrin tam bu yarışda olandan sonra məncə yəni həm də bir başqa bir fikrin ayrı bir fikirləri olmayan da ümumiyyətlə bütün fikri toplayanda döyüş üçün yəni nəticə vermək məncə normaldır. And there is another attempt. So now it's Verkov and Stamulis tries to break the hold, but now... Deməli belə bir yarışlarda qalib gəlmək üçün güclü məşqlər, eyni zamanda yarışa fokuslanmaq, konsentrasiya olmaq lazımdır, deyilmi? Yəni fikrin orada burada olmamalıdır. No, elədir, elədir, düzdür. Yenə yəni, xarici yaşadığımız üçün miqrantıq. Burada yəni çalışdığın qədər haradasa işləməlisən, necəsə, yəni bu çünki maddi yəni sponsorovka yoxdursa, çünki sən məsələn yarışa getməlisən. Düzdür, mənim yarışda bütün xərclərimi yəni bizim federasiya tərəfindən qarşılandı, açığı bütün qalmağımla hər şey sağ olsunlar. Amma belə ümumi hazırlıq prosesində ayrı bir xərclər var. Yəni bu normalda bütün idmançılar bilir də bunu. Yəni idmançının qidası biraz fərqli olur. Onun üçün bütün tam belə deyək, mən acı bu yarışa tam 100% yüklənməmişəm. Yəni mən ha, bu yarışa hələ tam gücünüzü qoymamışdınız. Açıq, yəni yarışın özündə tam gücümü qoymuşdum, amma hazırlığına tam gücü qoyulmamışdı. O da səbəb odur ki, yəni hazırlıq üçün sən tam ancaq məşq eləməlisən, amma mən həm çalışırdım, işləyirdim, həm də məşq eləyirdim. Bu normalda belə olmalı deyil, amma məndə belə alındı. Həm işləmək, həm yarışda yarışa hazırlaşmaq, təbii ki, bu artıq sizin fikrinizi başqa yerə yönləndirməyə və istər-istəməz ehtiyacı ödəmək üçün orada-burada diqqətin olmağı artıq yarışda qalibiyyət sənin ehtimalını azaldır. Buna baxmayaraq siz bunun öhdəsindən gəlirsiniz. Yəni bir problem olmadı şükür Allah. Yəni normal. Yəni sadəcə mənim məşq elədiyim zaldır, yəni çox yaxşı məktəbdir. Ona görə mən çətinlik çəkmədim elə də yarışda. İndi bəzi şeylər var ki, yəni idmançı indi işləyər də hər şey olur. Düzdür, yardım olsa necə deyək, sponsorovka olsa daha yaxşıdır. Amma yəni bu yoxdursa belə, yəni mən idman atmalı deyiləm də. Yəni bu yarışdır, mən yenə deyib təmsil edəcəm özümü, ölkəmi, fərqi yoxdur. Normaldır. Artıq Avropa çempionusunuz. Bundan sonraki hədəflər nə olacaq və qarşıda hansı yarışlar var? Bundan sonraki inşallah ilin sonu mən dünya çempionatına lisensiya qazandım. İndoneziyada olacaq, Yakarta şəhərində. Yəni orada da eyni çəkidə yəni ölkəmizi təmsil edəcəm. Yəni onun əlavə də ona kimi ola bilsin. Yəni peşəkar döyüşlərdə iştirak elədim. Burada yəni Polşada 90%. Yəni formada qalmaq üçün bu da lazımdır. Yəni burada döyüşmə lazımdır. Həm də maddi cəhətdən burada peşəkar döyüşlərdə pul ödənilir. O yəni bu yaxşı hazırlıq üçün yəni artıq şey qazanmalısan idmandan. Yəni çalışmaqla bu biraz çətindir uşaq. Mənim Vrotslavda dostum var açıqda. Yəni o sponsor kimi, o evdə dost kimi mənə kömək eləyir. Yəni həqiqətən bütün bu yarışlara, yəni mən travma alanda da məsələn yardım durur mənə. Qardaş kimi. Yəni hər hansı bir situasiyada Fariz var dostumdur. O mənə çox dəstək olub həqiqətən. Sağ olsun.
Bu gün şində acı bu yaşlarda yəni çempion olmağımın belə deyim 5 nəfərdən biri varsa Farizdir yəni səbəbkar. Ona əlavə burada məsələn Fərid Cəfərin özü də məsələn mən burada baş Azərbaycan şurası. Yəni özü də mənim bu yarışlarda məsələn o vaxtı burada qalanda acı. Məsələn dokument problemi olardı. Hər hansısa başımı çıxmadığım şey həmişə kömək eləyərdi. Belə də yəni, əllərindən gələni ediblər də sağ olsunlar. And the winner bu corner.